Şimal bölgəsində ilk olaraq Xaçman şəhərində fəaliyyət göstərən yalnız qadınlar üçün nəzərdə tutulmuş kafeinin açılışı oldu. Kafeinin sahibi Firəngiz Pirverdiyeva bildirir ki, açdığı kafeydə məqsədi qadınlar üçün arzuladığı xoş abuhavanı yaratmaqdan ibarətdir. Bizim xanımlarımız, şəhid ailələrimiz, şəhid analarımız, düzdür, biz özümüz çox güclü qadınlar. Mən özümü məsəl üçün çox güclü xanım hiss eləyirəm. Amma o analar hamıdan güclüdürlər, çünki onların yəni, dözümlüyü hamıdan çoxdur. Və onlara biz həmişə borcluyuq. Ona görə də həmişə onlara qulluq eləmək, onlara xidmət eləmək bizim borcumuzdur. Son günə qədər bizim borcumuzdur. Ona görə də onları dəvət eləmişəm və açılışıma da onları dəvət eləmişəm və hər bir şəhid anası, şəhid bacısı bizim kafemizdə gəlib şirinlərimizdən yiyə bilərlər, çörəyimizdən yiyə bilərlər, çayımızdan ürəkləri haçan istəyir, gəlib gedə bilərlər, təmənnasız hər şey. Kafeyə gələn müştərilər də qadınlar üçün belə rahat məkanın olmasının onları məmnun etdiklərini bildirirlər. Çox sevindirici. Mən özüm baxmayaraq ki, Bakıda yaşayıram, amma regionumuzda belə bir məkanın olması doğrudan da çox sevindiricidir. Mən Firəngiz xanımı təbrik edirəm bu münasibətlə. Doğrudan da çox gözəl bir addımdır. Və bir ilk olması bu xüsusilə gözəldir. Mən təbrik edirəm bütün şimal regionunu təbrik edirəm ki, yəni onlar bu xidmətdən yararlana biləcək. Çox şanslıdır Xaçmazlılar, xüsusən də şimal bölgəsi deyərdim. Kafe həm də öz gözəl görkəmi ilə müştərilərin ruhunu oxşamağı bacarır. Onu da qeyd edək ki, kafedə şəhid analarına xidmət təmənnasızdır. Müşahibə Mikayıl qızı Çingiz Qədimov, Dünya TV-nin Şimal bürosundan.